İstediğim kız var idi, sevirdim onu. Mailim bağlamıştım ona. Böyle ala göz bir kız idi, iri böyle gözleri var idi. Sonra ben ona məsləhətləşdim, özüm getdim evlərinə, anasına müraciət elədim. Ve o da mənə dedi ki, mən artistə kız vermərəm. Düzdür, sonra peşman oldum, mən institutuna girdim, institutuna görsəndim televizyon. O mənə xəbər göndərdi, gəldi hətta dalımca ki, və kızı verirəm. Dedim ki, artıq gecdi, mən yəni oxuyuram, hələ bilmirəm nə olacaq. Sizə bir şey deyim ki, mən yəni ondan əvvəl mən nişanlı olmuşam, hətta evlənmək dərəcəsinə. O da necə? Kollektiv də fikirləşdi ki, evim var, heç kəsin yoxdur, gəl səni evləndirək. Bir nəfər vardı onun qızını, dedilər ki, elçi gedir, sənin üçün onu alaq, belə-belə. Nəsə, mən yığışdılar, üzüyü aldılar kollektiv, nə bilim, papaltar aldılar, getdilər ona nişan. Nişan taxdılar ki, səni evləndirək, nə görüşdüm, söhbət elədim, nəsə də. Belə oldu ki, mən əskəriyə getdim. Yəni, dedim, əskəriyə getdim, gəldim, mən gələndə nəsə xoşuma gəlmədi. Yəni, gördüm, mənə çox soyuq yanaşır. Sonra dedilər ki, mənim bir dostu var. Və bəlkə də bu yaxşı oldu, nə oldu. Dostu var və mən də istəmədim onu. Biraz güddüm, elədim, baxdım, elədim, özümlə gördüm. Yani, avtobusdan düşdüm, mən də astanovkada dayanmışdım. Dalıca düşdüm, gəldim ki, eski 13-də yaşayırdılar, xalası gildə. Bunlar da türkanlıdırlar. Artyom adası var idi onda, Pirallahı olub idi, orada yaşayırlar və orada xalası gildi olur. Mən yavaş yavaş sonra öyrəndim, gəldim dalıca, bunun yolda bundan tanış oldum. Sonra bir ara mən onu itirdim. İtirdim, bir gün Meteor'a konsertə gəldim. İndi konsert verirəm. Çıxış eləm səhnədə, səhnəcilər göstərirəm. Və zala baxanda görürüm, hamısı, bütün zal gülür. Gülməkdən dayanan yoxdur. Müəllimənin, deməli o təşkilatçı müəllimə ki var, gəlmişəm onunla danışmışam, bilet məsələsi, görüşü təşkilə. Həmin o müəllimənin yanında bu qız oturub. Qız oturub və belə baxır, heç gülmür. Biraz baxdım, dedim, hə, budur da, dəqiq tapmışam mən bunu. Bir günləri Çeynikom yanında yandım və onu orada gördüm. Yavaş-yavaş söhbət elə-elə oradan düz yasamalar kimi gəzə-gəzə gəldim. Mən fikirləşdim ki, bunlara adam göndərim. Ana yox, ata yox, qohum əqrəbəyə gəldim, teatrda məsləhətləşdim. Nəsibə xanım, Hacı Baba müəllim, Siyavuş müəllim, Mobil müəllim. 5-6 nəfər getdilər Artyoma elçiliyə. Biraz keçdi, biraz. Yəni, hələ oxuyur, mən də oxuyuram, görüşürüz. Sonra 77-də ilk dəfə mənim analarımdan biri tapıldı. Bir arvad gəldi ki, sən mənim oğlumsan. Bu gəlib yataxanaya, orada məni axtarıb və uşaqlara deyib ki, əgər onun burasında, burada xalı varsa və kürəyində xalı varsa, o mənim oğlumdur. Mən itirmişəm onu, indi mən televizyonda gördüm, oxşarlığımız da var. Minira adında xanım idi. Mən onu, o mənim oğlumdur. Mən də heç o nişaniyədə, ona da şeyə də baxmadan dedim, sən mənim anamsan, doğrudan da qəbul elədim onu və dedim, bu şeylər, bu şeylər, bu şeylər götür, apar həmin evə. Toyum da Yasamalda cızbız var idi, adlanırdı cızbız restoran idi, orada elədik və mən
kimi tanıyırdımsə, kimi görmüşdümsə yaxın, onları dəvət edir. İnternet məktəbindən müəllimləri, Lənkəran uşaq evindən ora müdiriyyətini, sonra müəllimləri, onlar çağırdı və hamı gələnlərdə yəni məni tanıyırdılar. Bir-birlərini heç kəs tanımırdı. Hər iki tərəf biri-birini başa düşməlidir. Və mən həmişə fikirləşirdim ki, bizim sənətimiz elə bir sənətdir ki, başqası 5 dəfə ərə gedə bilər, kişi 5 dəfə arvad ala bilər. Onun səsi sorağı çıxmır. Amma bizim sənətimiz elədir ki, el gözündəyik biz. Biz elə bir həyat yaşamalıyıq ki, bizim evimizdən səs çıxmasın. Fizikada belə bir qanun var, təsir əks təsirə bərabərdir. Və ailədə də, yəni ailə özü yəni elə bir qurumdur ki, burada həmişə anlaşma, hörmət, bir-birinə diqqət, bir-birinin sözünü başa düşmək prinsip olmalıdır. Hər bir ailədə söz ola bilir. Sözsüz ola bilməz, problemsiz ola bilməz. Amma nə? Yəni o sözü elə çözələmək, elə açmaq, elə momentlərlə rehabilitasiya eləmək lazımdır ki, o heç bir tərəfin uğursuzluğunu göstərməsin. Sənətimiz elədir ki, mənə zəng eləyə bilərlər, eləyirdilər. Məsələn, məktəblərə, institutlara, texnikumlara, rayonlara görüşlərə çağırırlar, məktublar da yazırlar, hətta məni sevirlərdi. Məsələn, sevənlər də vardı, məktub yazırdı ki, sənsiz yaşayamıram. O vaxtda mobil yox idi. Görürsən ki, məktubun biri keçirdi onun əlinə, o oxuyurdu, gəlirdim, gördüm ki, ağlayır. Mən dedim, bizim sənətimiz belədir, mən ayrılıb getmirəm.